videodakı məqsədimiz aparılan sınaqların ya digər adı ilə təcrübələrin sayını artırdıqca təcrübə ehtimalı nəzərə ehtimalına necə yaxınlaşdığını görməkdir. Statistikada buna böyük ədədlər qanunu deyilir. Əgər yalnız bir neçə sınaq aparılırsa, məlumdur ki, təcrübə ehtimalla nəzərə ehtimal arasındakı fərq böyük olacaq. Hətta bir xeyli fərqlənəcək, lakin sınaqların sayı böyük ədədlərlə, millərlə, milyonlarla, milyardlarla ölçüləcək qədər çox olduqda təcrübi və nəzəri ehtimallar arasındakı fərq əhəmiyyətli dərəcədə azalacaq. Gəlin məsələyə intuitiv yanaşaq. Ekranda görünən Macmillan'ın Amerika Birləşmiş Ştatlarının hazırladığı bir simulyasiya proqramıdır. Proqramda biz çox sayda qəpiyin eyni anda atılmasını simulə edə və xəritə üzərinə düşənlərin faizini tapa bilərik. Qəpiyin 200-dən birinə düşmə ehtimalını tənzimləmək olur. Burada isə 0,5 xəritə üzərinə düşmə ehtimalının 50% olduğuna işarə edilir. Faizi artırıb azaltmaq mümkündür. Gəlin ehtimalı 50% olaraq saxlayaq. Seçdiyimizin ehtimalın qrafikindəki təsvirinə nəzər yetirin. Bir dəfəyə neçə atışın edilməsini istədiyimizi soruşur. Gəlin onunla başlayaq. Proqram hər dəfəsində xəritə üzünün düşmə ehtimalı 50% olan 10 ədəd atışı simulə edəcək. Beləcə, qəpiklər atılan zaman xəritə üzünə düşənlərin faizini görə biləcəyik. Gəlin birlikdə nəzər salaq. Atmağa başladı. 10 atışdan sonra nə dəyişiklik baş verəcək? Göründüyü kimi, ilkində xəritə üzünə düşdü. İlk atışdan sonra təcrübə ehtimalı tapmaq istəsək, düşünərik ki, yalnız bir sınaq aparıldı və onda da xəritə üzünə düşdüsə, ehtimalımız 100% olacaq. Amma artıq ikinci atışda qəpik digər üzünə düşür. Ona görə ki, iki atışdan sonra xəritə üzünə düşməsinin təcrübə ehtimalı 50%-ə düşür. Üçüncü atışda qəpiyin yerə digər üzünə düşdüyü görünür. Çünki hələ ki, atışların yalnız 3-də 1-i, 33% xəritə üzünə düşmə ilə nəticələnib. Dördüncü dəfə qəpik atılır və xəritə üzünə düşərək təcrübə ehtimalı yenidən 50% qaldırır. 5-ci atışda da xəritə üzünə düşür və beləcə ehtimal 5-də 3-ə 60% qalxmış olur. Ümumi baxdıqda görmək olur ki, apardığımız 6 sınağın nəticəsi etibarilə hər dəfəsində təcrübə ehtimalımız real sayıla biləcək yekun ehtimaldan müəyyən qədər fərqlənir. Hətta bu hal 9-cu yaxud 10-cu atışa kimi belə davam edə bilir. Bəs əgər edilən atışların sayı daha çox olduqda nə baş verər? Atışların sayını bu dəfə 200 seçsək, nə baş verəcəyinə baxaq. Xəritə üzünə düşmə ilə nəticələnənlərin sayı qrafikdən göründüyü qədər artır. Qrafikin aşağıya yönəlməsi digər üzə düşmə ilə nəticələnən hallara işarə edir. Sonra yenidən yuxarı, aşağı və yenə yuxarı yönəlir. Hətta 215 atışın sonunda belə təcrübə ehtimalımız nəzəri ehtimaldan kifayət qədər çox fərqlənir. Daha 200 atış etməklə bu iki ehtimalın bir-birinə yaxınlaşıb-yaxınlaşmadığına baxaq. Müşahidə etdiyimiz bu hadisə böyük ədədlər qanunundan başqa bir şey deyil. Aparılan sınaqların atışların sayı artdıqca təcrübi və nəzəri ehtimalın qiymətləri arasındakı fərq getdikcə azalır. Düzdür, bəzən ard-arda 10 atış, ya bəlkə 20 atış qəpiyin xəritə üzünə düşməsi ilə nəticələnə bilər. Amma atışlar davam etdikcə digər üzə düşmə ilə nəticələnən hallar vəziyyəti tarazlayacaq. Sınaqların sayını bir az da artıraq. Təqribən 800. Fikir verin, getdikcə fərq yoxa çıxır. Budur. 1000 atışa çatırıq. Görünür, xəritə üzünə düşən halların bütün hallara nisbəti artıq 51%-ə yaxınlaşır. Hazırda 50,6% göstərir. Atışların sayını artıraraq gedək. Artıq, demək olar, 1300 atışa çatmışıq. Demək, ilk 200 atışdan sonrasını görməyin də fərqi sezmək üçün bizə xeyri dəydi. Müşahidə yolu ilə müəyyən olundu ki, təcrübə ehtimalla nəzəri ehtimal hətta ilk 200 atışdan sonra da fərqlənir. Ancaq sayı bir az da artırdıqda, qəpiyin hər 200-nə düşmə ehtimalının 50%-ə yaxınlaşdığını görmək mümkündür. Bu şəkildə aparılan sınaqlar çoxaldıqca, yəni qəpik dayanmadan atıldıqca həm xəritə, həm də digər üzünə düşmə ehtimalı 50%-ə yaxınlaşır. Düzdür, ehtimalların yenidən fərqlənməyəcəyini bilə bilmərik. Amma bu fərqin yaranması elə də ehtimal olunan deyil. Qəpik nə qədər çox atılsa, aparılan sınaqların sayı da bir o qədər artır.